Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşadan keçən Xankəndi-Laçın yolundakı etiraz aksiyası 107 gündür davam edir. Rusiya sülh məramlarına məxsus avtomobillər Laçın-Xankəndi yolunda dinç aksiya keçirilən ərazidən maneəsiz hərəkət edir. Xankəndindən Laçına doğru hərəkət edən Rusiya sülh məramlarına məxsus 3 evakuasiya, 2 təminat və 2 mini avtomobili aksiya ərazisindən maneəsiz keçib. Bu, bir daha onu göstərir ki, aksiya iştirakçıları humanitar məqsədlərlə istifadə olunan avtomobillərin hərəkətinə heç bir maneə törətmirlər. Ermənistan mətbuatında yayılan və etirazçıların güya Xankəndi-Laçın yolunu bağladıqları və təminat avtomobillərini buraxmadıqları ilə bağlı xəbərlər qarşı tərəfin növbəti dezinformasiyasıdır.